Salam, hər vaxtınız xeyir olsun. Stadiona dekabrın 9-una hazırlıq gedir. Bazenin Santiago stadionunun qarşısındayıq. Məhəmməd qardaşımız gəlibdir. Deməli, iki bayram dalbadal olacaqdır. Arxasını Məhəmməd deyəcək. Buyur Məhəmməd, yaxından gəl. Qardaş. Evet dostlar, gelmiştik şimdi bu stadyum karşısına. Burada dekabrın 9'unda Bazel komandasından, İsveçre komandasından Azerbaycan Qarabağ komandası oynayacak. Biz de İlham Əliyev ve onun ailəsindən Rövnəq Abdullayev onların komandası sürpriz hazırlamışız. 9 dekabrda buradayım Rövnəq Abdullayev. Dalını dağıtacağım. İlham Əliyev, tabii ki İlham Əliyev. Günler hakkında danışırsam, ilmi vurmuşam. Növbəti iğneye hazırlar. Deməli, əlsən vətəndərin ilk aksiya Vidadi Bəy İskəndərli ilə oldu. Deməli, Bazel komandası ilə İtaliya komandası oynuyordu. Ayın 9-una məhz bu plakatla stadionun tərsində olacaq və bütün tuvaletlərə, askolara məhz Əliyevlərin, Paşayevlərin şəkili vurulacaq və başlarına tiş edəcəklər. Bütün dünyanın kanalları sizi göstərəcəkdir. Buna əmin ola bilərsiniz, İlham Əliyev demişkən. Bizimlə qalın. Paylaşın. Bakın, bak burası stadyon. Bak stadyonun girişi. O taraftan. Benim bak böyle gidikten bile değil. Diktatörü tanıdığınızı yıktın Avrupa'ya. Kötü diktatör, kötü.